Şəkir rayonunda cəyirli suanbarı istifadəyə verildi. Yeni suanbarın müasir standartlara cavab verməsi, enerji israfının qarşısını da almış olacaq. Digər tərəfdən STK 2 kanalı da 980 metr uzunluğundadır. O da lazım olanda bura dolan halda lazım olan o su təzəldən cəyirli ar kanalına verilməsi üçün hesablanmışdır. Hal-hazırda gördüyünüz quruğunun bəndinin torpaq bəndidir. Çox keşfiyyətli yerinə yetirilibdir. Üzlü, üzü yuxarı BFE dəmir betondandır. Yəni suya olan bu gün tələbatın yüksək olması münasibəti ilə ölkəmizin gördüyü tədbirlər uyğun olaraq beton üzlüklərə keçir. Artıq Şəkinin bir çox kəndlərində suvarma problemi olmayacaq. Hazırda üzərində dayandığımız cəyirli kənd ərazisində yerləşən cəyirli suanbarı vasitəsilə Şəkinin bir neçə kəndinə fasiləsiz suvarma suyu veriləcək və bu da Şəkinin kəndlərində çoxyilli bitkilərin əkilməsinə səbəb olacaq. Fikirləşirəm ki, heç olmasa 1 hektar çiyələk sahəsini genişləndirə və 5 hektar üzüm sahəsi genişləndirəm. Bunun indiyə kim niyə eləmirdim. Iı, su qıtlığı vardı ona görə. Mənnə bərabər digər fermerlər, kənd sakinləri də çoxlu bitkilərini əkininə ələ qədər mən elə bilərəm ki, bu sahədə böyük xidmət göstərəcəklər. Bundan əlavə kanalların beton üzləyə alınması da əsas məsələlərdəndir. 6 min hektara yaxın ərazinin suvarılmasını təmin edən Dəhnə beton kanalının beton üzlüyü deformasiya uğradığından kanal yenidən beton üzləyə alınıb. Bu cinəçimi 6500 paqon metr uzunluğunda kanalda yüksə keyfiyyətli təmir bərpa işləri aparılmışdır. Təkcə 2020-ci ildə 1900 paqon metr uzunluğunda kanal yenidən tikilərək istismara verilmişdir. Bu da kanalda su içisinin azalmasına, bununla da bundan istifadə edən əkin sahələrinin su təminatında su içisinin azalması ilə su təminatının yaxşılaşdırılması Xidmət olunmur. Qeyddəki su itkisinin qarşısının alınması üçün istismarını başa vurmuş kanalların yenidən beton üzləyə alınması prosesi davam etdirilir.